Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Kanalımıza abunə deyilsinizsə, buyurub kanalımıza abunə olub və bəyənmə düyməsini basmağı unutmayın. Eləcə də videolarımızı paylaşın, sizdən çox xahişim var. Bugünlər aldığımız məlumata görə DTX-nın rəisi Əli Nağıyev, Dövlət Sərhəd Xidmətinin generalı Elçin Quliyevi apartdırıb. Bəli, Elçin Quliyev artıq DTX-dadır. Bildiyiniz kimi Elçin Quliyevə cinayət maddələri qoyulub və indi də onu dapros edirlər. Məgər bilmirdilərmi ki, Elçin Quliyev neçə illərdir Azərbaycana qaçaq malçılıqla geroin, heroin gətirdir və insanlar neçə-neçə qaçaq yolu ilə Azərbaycana keçirdilir, qaçaq yolu ilə silah alver eləyir. Bunları məgər indi xəbər tutmuşsunuzmu? Ay, Əli Nağıyev, Ay Mehriban Əliyeva, İlham Əliyev. Bunu niyə insanlara şov kimi indi təqdim edirsiniz? Siz özünüz gedməlisiniz ki, hakimiyyətdən və Azərbaycanı sevən insanlar gəlib oturmalıdırlar hakimiyyətdə. İlham Əliyevin klanı artıq gedir, bəli, amma yeni klan gəlir. O da Mehriban Əliyeva klanıdır. Mehriban Əliyeva klanı həm İlham Əliyevin, həm də Heydər Əliyevin təyin elədiyi insanları güya indi ayılıblar ki, bunlar korrupsiya içində batırılmışlar sən demə və Azərbaycan xalqının pullarını mənsibirlər. Ayıb olsun sizlərə. Çünki bu xalqı avam yerinə qoymuşsunuz. Hər bir məmur, hər bir deputat, hər bir nazir korrupsiya içindədir. Təpədən dırnağa kimi bu rejim getməlidir. İndi Elçin Quliyevi də basın həbsxanaya nə faydası var? O milyonları, milyardları kim Azərbaycan xalqına qaytaracaq? Təbii ki, siz özünüz gedməlisiniz. Ona görə də kimləri istəyirsiniz həbs edin, bu şovya biz inanmırıq. Yalnız YAP rejimi gedməlidir və Azərbaycan konstitusiyalarına uyğun olaraq məsuliyyət daşımalıdır və xalqdan oğurladığı pullar xalqa qaytarılmalıdır. Təşəkkür edirəm, bəyəndinizsə like düyməsini basın.